Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Elman Rüstəmov Mərkəzi Bankın İdarə Heyətinin üzvlüyündən azad edilib. Bununla bağlı Milli Məclisin qərar layihəsi səs verməyə çıxarılaraq qəbul olunub. Rüstəmovun yerinə Mərkəzi Bankın İdarə Heyətinə yeni üzv təyin edilib. Belə ki, bununla bağlı parlamentin bugün keçirilən plenar iclasında Talih Kazımov Azərbaycan Mərkəzi Bankı İdarə Heyətinin üzvü vəzifəsinə təyin edilməsi haqqında Milli Məclisin qərar layihəsi müzakirəyə çıxarılıb. Bu barədə İqtisadi Siyasət, Sənaye və Səhəbkarlıq Komitəsinin sədri Tahir Mirkişli məlumat verib. Komitə sədri Talih Kazımovun iş təcrübəsi və peşə keyfiyyətləri barədə məlumatları deputatların diqqətinə çatdırıb. Onun ölkənin bank sistemindəki xidmətlərindən əldə etdiyi nailiyyətlərdən bəhs edib. Tahir Mirkişli Mərkəzi Bank və Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Səhəbkarlıq Komitəsi arasında sıx əlaqələrin olduğunu, bir sıra məsələlərin həllində faydalı əməkdaşlıq etdiklərini qeyd edib və bunun gələcəkdə uğurla davam edəcəyini söyləyib. Sonra məsələ səs verməyə çıxarılaraq qəbul olunub. Ukraynada Rusiya hərbçilərinin girov götürdüyü azərbaycanlı tələbə Hüseyn Abdullayev azad olunub. Bu barədə onun atası Amil Abdullayev məlumat verib. O bildirib ki, Hüseyni Azərbaycanın diaspor nümayəndələrinə təhvil vermələri barədə Rusiya hərbçiləri ilə razılıq əldə olunub. Hazırda oğlumun təhvil verilməsi ilə bağlı hazırlıqlara başlanılıb. O, girov saxlanıldığı əraziden çıxarılaraq 130 kilometrlik məsafədə yerləşən Zaporojye şəhərində Azərbaycan diaspor nümayəndələrinə təhvil veriləcək deyə atası bildirib. Qeyd edək ki, Neftçalar rayon sakini Abdullayev Ukraynada ali təhsil alırdı. O, ötən ay sığınacaqdan çıxaraq avtomobillə Mariupol şəhərini tərk etmək istəyərkən Rusiya hərbçiləri tərəfindən girov götürülmüşdü. Bakının Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsində yoldaşını öldürməkdə təqsirləndirilən sabiq polis əməkdaşı İsmail Məmmədova hökm oxunub və o 18 il müddətinə azadlıqdan məhrum edilib. Bu barədə hökm Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbuhi Hüseynovun sədirliyi ilə keçirilən prosesdə elan olunub. Hökm əsasən zərər çəkmişin hüquqi varisinin qaldırdığı 205 min manatlıq mülki iddiadan yalnız 8 min manatı təmin olunub. Qeyd edək ki, hadisə 2021-ci il sentyabr 30-unda Nizami rayon polis idarəsinin 24-cü polis şöbəsində qeydə alınıb. Belə ki, Nizami rayon polis idarəsinin poz patrol xidmətinin əməkdaşı polis nəfəri İsmail Məmmədov həyat yoldaşı xanım Məmmədovanı qətlə yetirib. İstintaqla müəyyən olunub ki, Məmmədov xidmətdə olarkən həmin vaxt 24-cü polis şöbəsinin inzibati binasında yoldaşı xanım Məmmədovanı onun tərəfindən döyülməsi ilə əlaqədar müraciət əsasında aparılan araşdırma gedişində izahatı alınarkən azyaşlı evladının gözü qarşısında üzərində gəzdirdiyi xidməti silahla 15 dəfə atəş açaraq qəsdən öldürür. Onun barəsində Cinayət Məcəlləsinin 120.2.3 zərər çəkmiş şəxsin xidməti vəzifəsini və ya ictimai borcunu yerinə yetirməsi ilə əlaqədar onun özünü və ya yaxın qohumlarını öldürmə 120.2.4 xüsusi amansızlıqla və ya ümumi təhlükəli üsulla adam öldürmə və 128 qəsdən sağlamlığa yüngül zərər vurma maddələri ilə ittiham irəli sürülüb. Hər şey müharibənin daha qanlı olacaq ikinci mərhələsinin tezliyi ilə başlayacağına işarə edir. Bu barədə NATO baş katibinin müavini Mircea Cioane Rumıniyanın telekanalına müsahibəsində deyib. Biz daha çətin, birinci mərhələdən xarakter itibarilə fərqlənən cənubda Kırım və Mariupoldan tutmuş şərqdə Donbasa qədər daha geniş ərazilərə əhatə edəcək mərhələyə qədəm qoyuruq deyə o qeyd edib. Cioane qarşıdurmanın uzunmüddətli olmayacağına ümidini ifadə etsə də, belə ehtimalların az olduğunu, dinç sakinlər arasında ciddi itkilərin olacağını vurğulayıb. Rusiya Qərbi Ukraynada xalq respublikaları yaratmağı planlaşdırırdı, lakin Ukrayna Təhlükəsizlik Xidməti bunun qarşısını alıb.
Bu barədə Ukrayna Təhlükəsizlik Xidməti məlumat yayıb. Məlumata görə, Xalq Respublikalarını yaradacaq qrup üzvlərindən biri istintaqla əməkdaşlığa razılaşıb. O bildirib ki, qrup 2021-ci ilin yayında konstitusiya quruluşunu dəyişmək üçün işə başlayıb. Ona Rus kəşfiyyatının istifadə olan zabiti yaxınlaşıb və o, sxemin təşkilatçısı olub. Rus zabiti Ukraynada yeni demokratiya yaratmaq niyyətini açıqlayıb və əgər hazırki hökumət özü istifaya getməsə, o zaman qrup hərbi ssenariyə keçəcək. Onlar hakimiyyəti ələ keçirmək üçün keçmiş NATO hərbçilərindən olan 500 yaraqlını cəlb edib. Onları silahla təmin etməli idilər. Planın həyata keçirilməsi Rusiyanın Ukraynada başlattığı müharibə ilə üst-üstə düşməli idi. Lakin şəbəkə ifşa olunub və onun təşkilatçısı və əsas şəxsləri martın əvvəlində İvano-Frankovski və Khmelnytski bölgələrində ələ keçiriliblər. İştirakçılardan biri günahını etiraf edib, təşkilatçının əleyhinə ifadə verib. Bununla bağlı materiallar məhkəməyə göndərilib. İngilislər Buçada xüsusi əməliyyat, psixoloji əməliyyat keçiriblər. Bunu Belarus prezidenti Aleksandr Lukaşenko Rusiyalı həmkarlı Vladimir Putinlə görüşdən sonra brifingdə söyləyib. Onun sözlərinə görə bu xüsusi əməliyyatda iştirak edənlərin avtomobil nömrələri, onların markaları Rusiyanın Federal Təhlükəsizlik Xidməti tərəfindən təqdim edilə bilər. Xatırladaq ki, martın 31-də Rusiya qoşunları Buçanı tərk edəndən sonra şəhərdə çoxsaylı hərbi cinayətlər, mülki əhalinin öldürülməsi, işgəncələr, zorlamalar və talan faktları aşkarlanıb. Azad edilmiş Buçada jurnalistlərin çəkdiyi və mülki şəxslərin meyillərinin əks olunduğu fotolar bütün dünyaya yayılıb. Hadisə Rusiya, Ukrayna və müxtəlif ölkələrdə fəallar, siyasətçilər və mədəniyyət xadimləri tərəfindən pislənib. Bir sıra mötəbər nəşrlər ekspertlər hadisəni soyqırım aktı kimi qiymətləndirib və qətliamı törədən hərbçilər nasist Almaniyasının hərbi cinayətkarları ilə müqayisə edilib. Rusiya rəhbərliyi Ukraynalıları işğal olunmuş ərazilərdən Sibirə və Şimal Qütb dairəsinə köçürür. Təxminən 100 min insan artıq evlərindən minlərlə kilometr uzağa göndərilib. Bu barədə Böyük Britaniyanın Independent qəzeti yazıb. Nəşrin istinad etdiyi rəsmi sənədlərə görə, Kreml Donetsk və Lugansk vilayətlərindən 95739 sakini evlərindən 5500 mil məsafəyə köçürmək barədə əmr verib. Fərmanda qeyd olunub ki, Ukraynadakı vəziyyəti nəzərə alaraq, Rusiya vətəndaşlarının ölkənin subyektləri üzrə bölüşdürülməsini uzlaşdırır və yerli hakimiyyət orqanlarından 95739 nəfərin qəbulunu təmin etməyi xahiş edir deyə nəşr qeyd edib. Kremlin Çeçenistan, İnguşetiya və Dağıstan kimi digər regionlar da daxil olmaqla Sibirə 11398, Uzaq Şərqə 7218, Şimali Qafqaza isə 7023 nəfər göndərməyi planlaşdırdığı vurğulanıb. Sənədlərə istinad edən The Independent bildirib ki, Mariupolda insanlardan Ukrayna qoşunlarının onların şəhərini atəşə tutması ilə bağlı sənədləri imzalamağı xahiş ediblər. Rusiyanın Ukrayna ilə danışıqları Belarus prezidentinin səyi nəticəsində mümkün olub. Bunu Rusiya prezidenti Vladimir Putin Belaruslu həmkarı Aleksandr Lukaşenko ilə görüşdən sonra brifingdə söyləyib. Belarus ərazisi Rusiya və Ukrayna arasında danışıqlar üçün kifayət qədər uyğundur deyə Rusiyalı dövlət başçısı vurğulayıb. Qeyd edək ki, iki lider arasında görüş Rusiyanın uzaq şərq bölgəsində yerləşən Amur vilayətindəki Vostochny kosmodromunda baş tutub. Çin səfirliyinin İsrailin hökumət üzvlərinə hədiyyə etdiyi səyahət fincanlarında şübhəli casus avadanlığı aşkarlanıb. Bu barədə İsrail mediası məlumat yayıb. Bildirilib ki, hədiyələrin yoxlanışı zamanı Çin səfirliyindən göndərilmiş səyahət fincanlarında şübhəli avadanlıq aşkar edilib. Adı açıqlanmayan İsrail rəsmisi şübhəli termosun Çin səfirliyi tərəfindən İsrailin İnnovasiya, Elm və Texnologiya Nazirliyinə göndərildiyini və ehtimal ki, nazir Orit Farkash Hakoheni hədəf aldığını bildirib. Oxşar hədiyənin nəqliyyat naziri Merav Mikayelinin ofisinə də göndərildiyi məlum olub. Hər iki nazirin Çinin İsraildə maraqlı olduğu infrastruktur layihələri ilə əlaqəli olduğu bildirilir. Aşkarlanan şübhəli avadanlığın gizli dinləmə cihazı olduğu ehtimal olunur. Hökumət üzvlərinə xarici qurumlardan hədiyyə qəbul edərkən dinləmə cihazı və ya kameralar ola biləcəyi ehtimalına görə son dərəcə diqqətli olmaları tapşırılıb.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, aprelin 13-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Güclü şimal-qərb küləyi gündüz mülayimləşəcək. Havanın temperaturu gecə 10-12, gündüz 12-15, Bakıda gecə 10-12, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 752 mm civə sütunundan 760 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-65% olacaq. Azərbaycanın rayonlarında sabah bəzi yerlərdə şimşək çaxacağı, havanın arabir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacağı, dolu düşəcəyi, yüksək dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi arabir güclənəcək. Havanın temperaturu gecə 8-13, gündüz 17-22, dağlarda gecə 3-8, gündüz 8-13 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.